Yukarı başlıdan hakimiyetin cəsəz deyiliyiz. Onu neyinəyəcəm özüm bilirəm. Əgər mən başnazir seçilərsəm, şu növbədə biraz baz buludu görsənmək üçün özümə bığ qoyacağım, sonra da biraz saqqal artıracağım. Sonra başlayacağım baxışlarımda ciddilik zat belə şey eləməyə. Sonra bu yeyəli eləyə bilmədiyim dilimi Azərbaycan tərəfə uzadacağım, tez-tez hazırlayacağım. Yəni dilimi yaşlayacağım, silahlarımızı o tərəfə tuşlayacağım, müharibəni də başlayacağım. Ara, sizə söz verirəm ki, böyük bir arçaq düzəldəcəm. Arçaq olmasa da, gələcəkdə haradasa bir sarsaq zat olacaq 100%. Mənim xəyallarım var, istəyirəm ki, gələcəkdə hamı məndən danışsın. Parmaqla məni göstərsinlər, belə eləmək istəyirəm. Əgər verdiyim vədləri yerinə yetirməsəm, adımı Nikol Paşinyan yox, özün tanımayan qoyacaqam. Siz məni elə belə bir adam bilməyin. Salamatçılıq olsun.